Əziz tamaşaçılar, kənd turizmindən danışdıq. Elə istərdik ki, bu mövzunu davam etdirək. Ümumiyyətlə, yay turizm mövsümünə artıq start verilib. Hətta biz bir qədər öncə də vurğuladıq ki, 15 iyundan etibarən dəniz mövsümünə də başlanılır. Çimərli mövsümünə başlanılıb ki, burada elə kənd turizminə də xüsusilə Bakı ətrafı kəndlərdə üstünlük verənlər olur. Və bu mövzu ətrafında müzakirələrimizi studiyamızın qonaqları ilə Dövlət Turizm Agentliyinin Media və İctimaiyyətlə Əlaqələr Sektoru Müdiri Gülnar Mustafayeva və turizm eksperti Rəhman Quliyev ilə davam etdirəcək. Hər birinizin sabah xeyirli olsun. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sabah xeyir, xoş gəlmişsiniz. Yay turizmindən danışırıqsa, xüsusilə burada məncə əsas istiqamətləri vurğulamalıyıq. Məncə, Rəhman müəllim vurğulaya bilər bu əsas istiqamətləri. Artıq yay tətili günləri başlayıb, hər kəs öz tətilini səmərəli keçirmək üçün, məhsuldar keçirmək üçün səyahəti planlayır. Bugünkü gündə bilirsiniz, artıq demək olar ki, yəni ölkə hüdudlarından kənarda eyni zamanda regionlara səfərlər başlayıb. Yəni artıq turizm şirkətləri də yəni turlar təşkil edir, turlar satırlar vətəndaşlara. Eyni zamanda əcnəbi turistlərə regionlarda məsələn səyahətləri planlayırlar, təşkil edirlər. Pandemiyadan qalan qadağalara görə bilirsiniz, quru sərhədlərin bağlı olması müəyyən çətinliklər yaradır. Təbii ki, burada quru sərhədlərin bağlı olması da dövlət nazir kabineti yanında operativ qərargahın qərarı ilə Yəni, bu birinci növbədə deyərdim, yəni Azərbaycan xalqına bir sağlamlıq lazımdır, sonra səyahət. Təbii ki, bu quru sərhədlərin bağlı olması bu pandemiyadan irəli gələn qadağalardır. Yəni, bugünkü gündə o sərhədlərin bağlı olması turist mübadiləsinə böyük təsir edir. Təbii ki, yəni Gürcistana böyük turist kütləsi gedirdi, eyni zamanda Rusiyanın yaxın əyalətlərinə turistlər gedirdi, termal xarakterli sanatoriyalara, xüsusən İrandan Azərbaycana turist gəlirdi və qarşılıqlı turist mübadiləsi olurdu. Həm turist gəlirdi, həm turist gedirdi. Burada yəni bir hərəkətlik var idi. Amma bugünkü gündə quru sərhədlərin bağlı olmasının Azərbaycan turizmi sənədə böyük bir müsbət təsiri oldu deyərdim. Regionlarda böyük bir o komplekslərin fəaliyyətinə müsbət daxili turizmin inkişafına böyük təsir elədi müsbət mənada. Yəni bugünkü gündə komplekslərin, turizm komplekslərinin işləməyində böyük bir gəlişmə oldu. Hesab edirəm ki, bugünkü gündə bölgələrdə olan xüsusən iri kateqoriyalı otellər, yüksək kateqoriyalı otellər daha çoxdur. Amma buna baxmayaraq yenə də tələbat var. Bu tələbatın qarşısına, bu təklifin qarşısına biz alternativlər çıxarsaq, həm qiyməti münasib eləyə bilərik, həm sağlam rəqabət aparmış olarıq. Bu barədə biz bir qədər sonra danışacaq. Mən istəyirəm ki, Nar xanım, baxın, belə bir fikir var idi ki, pandemiyadan öncə xüsusilə belə fikir var idi ki, xaricə gedib istirahat eləmək Azərbaycanda istirahat eləməkdən bəzən ucuz da başa gələ bilir. Və bugün bu tendensiya hazırda nə yerdədir? Hazırda da bu fikri səsləndirmək olarmı, yoxsa yox? Qiymət məsələsi həmişə mübahisəli məsələdir. Yəni, yerli vətəndaşlar tərəfindən xüsusilə bu məsələ qaldırılır. Ancaq onu unutmaq lazım deyil ki, bazar iqtisadiyyatı şəraitində iqtisadiyyatın digər bütün sahələri kimi, yəni gündəlik istihlak mallarından tutmuş, istifadə etdiyimiz hər cür xidmətə qədər hər şey tələb və təklif əsasında formalaşır. Turizmdə istisna deyil. Turizmdə də tələb yüksəldikcə, əlbəttə ki, təkliflər, yəni qiymətlər avtomatik olaraq artır. Yəni, burada bazar öz-özünü tənzimlir. Yəni, qiymətlərə təsir eləyə biləcək bir vasitə varsa, o da istehlakçıların özləridir. Müəyyən bir xidmətdən imtina etməklə və yaxud xidmətindən narazı qaldıqları yerlərə bir daha getməməklə və digər bu kimi üsullarla özləri qiymətin tənzimlənməsində birbaşa iştirak eləyə bilərlər. Təəssüf ki, dövlət birbaşa olaraq qiymət tənzimlənməsi prosesində iştirak eləmir. Bizim əsas məqsədimiz, yəni dövlətin əsas siyasəti ondan ibarətdir ki, bazarda iştirakçıların sayı çox olsun və bu da azad rəqabətə şərait yaratsın ki, rəqabət şəraitində artıq iştirakçılar qiymətlərini tənzimləyə bilsinlər. Bu həm də qiymət çeşidliliyini artırır. Bəli, bu otellərə də aiddir, turizm agentlərinə də aiddir. Yəni, turizm sahəsində xidmət göstərən bütün bazar iştirakçılarına biz bunu aid eləyə bilərik. Və o dünya təcrübəsi də bunu deməyə əsas verir ki, yəni bazarda iştirakçıların sayı çoxaldıqca rəqabət artır və istənilən halda qiymət öz-özünü tənzimləyir. Rəhman müəllim, bazar iştirakçılarının sayından hər şey asılıdır və burada Gülnar xanım da vurğuladı ki, rəqabət olmalıdır. Biz deyə bilərikmi, ildən ilə bu rəqabət artır? Ümumiyyətlə, bilirsiniz, Gülnar xanım dediyi kimi,
bu bazar elə bir şeydir ki, əgər biz tələbin qabağına bir təklif qoysaq, təbii ki, burada sağlam rəqabət olacaq. Bugünkü gündə biz qiymətləri ancaq elə nizamlaya bilərik. Xüsusən də aşağı kateqoriyalı otellərin sayı tikilib ifadə verilməsi əlverişli olur, daha əlçatan olacaq. Bugün biz nəzərə alsaq ki, Azərbaycanda biz Azərbaycana gəlmə turizmin sayını artırmaq niyyətindəyik. Biz bunu əməli işlər görməliyik. Burada xüsusən də bölgələrdə, yəni təbii ki, yəni paytaxtımızda otellərimizin sayı çoxdur, yerləşdirmədə bir problem yoxdur. Xüsusən də regionlarda ən ucqar nöqtələrdə bugünkü gündə mümbir şərait yaranıb ki, investorlar, sahibkarlar ən ucqar nöqtələrdə aşağı kateqoriyalı otellər inşa eləsinlər. Bu daha əlverişli olur. Burada məsələ bilirsiniz nədir? Bu ümumiyyətlə bir şərt o deyil ki, yəni biz mütləq ən ucqar nöqtədə bir turizm destinasiyası yaradaq. Orada biz nəyisə yüksək gəlir əldə edək. Məsələ ondan ibarət ki, bugünkü gündə dövlətin də qarşısının, bizim qarşımızda, yəni dövlət bu turizmin, turizm sektorunun qarşısında qoyduğu məsələlərdən biri də, yəni regionlarda insanların sosial rifahına xidmət eləməkdir. Bugünkü gündə Azərbaycanda turizmin inkişafı, yəni otellərin, turizm şirkətlərinin qazanc mənbəyi demək deyil. Burada ümumi kompli, yəni insanların sosial rifahına xidmət eləməkdir. Bugünkü gündə dövlət tərəfindən yol infrastrukturu düzəlir. Ən ucqar nöqtələrimizə görürsünüz ki, yəni yollar artıq paytaxtdakı kimi ən yüksək səviyyədə inşa olunur. Sonra Qarabağın da içərisində bu var. İndi Qarabağa gələcək, Qarabağın turizm potensialından da danışacaq. Hələ ki, yəni bugünkü gündə digər bölgələrimizdə, yəni yollar, yol infrastrukturu ən yüksək səviyyədə düzəlib, bugünkü gündə zərurət yaranır ki, həmin ucqar nöqtələrdə yəni turizm kompleksləri, otelləri inşa olunsun, ora turistlər geçsin birbaşa. Bu, orada otellərdən də əlavə, mən şəxsən marağındayım, dövlətin də marağındadır ki, orada vətəndaşlar öz evlərini turistlərə kiraya versinlər. Eyni zamanda bundan əlavə, orada açılan müəssisələrdə yerli sakinlərdən mütəxəssislər yetişdirib orada işləsinlər, işə cəlb eləsinlər. Bir təcrübə olsa bir zaman var idi. Maraq ondan ibarət ki, bölgələrimizdə canlanma olsun, bölgə daha da inkişaf eləsin. Bunun üçün bizə lazımdır ki, nəinki turizm sektoru, yəni biz təbii ki, bugün burada turizm sektoruna fokuslanmışıq, orada digər sektorları da yəni inkişafına zəncir var idi. Təbii ki, bu iqtisadiyyat hamısı bir-birinə zəncir. Bugün orada əgər turizm inkişaf eləyəcəkdə, orada bir təhsil olacaqdır, əhalinin sayı artacaq, orada təhsil olacaqları inşa olunacaq. Və davamlı olaraq bu proses davam eləyəcək. Gülnar xanım, Rəhman bəyin vurguladığı bir məqam var idi ki, yaxşı, tutaq ki, burada qiymət bahadır, biz bunun qarşısına təklif qoysaq ki, bu otel, bu qiymətədir. Təbii ki, insanlar oraya gedəcək, amma belə bir məqam var. Mən bölgələrdən birinə getmişdim, orada normal, yaxşı vəziyyətdə olan bir oteldə dolu idi, yəni yer yox idi, biz ailəvi getmişdik və mən seçdim digər oteli, bu ondan biraz ucuz idi. Yaxşı, yaxşı oteli otelə. Eynən, getdiyi, oraya danışdı, hər şey qaydasında, otağa gedəndə natəmizlik gördüm. Yeməklərə baxanda onu görə bilmədim. Bax, burada məsələ təkcə onun ucuzluğu deyil. O qiymətə uyğun səviyyədə və bütün qaydalar əsasında keyfiyyət xidmətinin də yaxşılaşdırılmasıdır. Yəni, burada ən azından sanitariya qaydalarına riayət olunması və s. Buna nəzarət necədir ümumiyyətlə? Tamamilə doğru məqamdır. Yəni, təəssüf ki, bu kimi məqamlar müşahidə olunur. Ancaq bunun qarşısını almaq üçün, yəni ən azından irəliləyişə nail olmaq üçün tərəfimizdən illərdir ki, artıq tədbirlər görülür. Bu tədbirlərin ən mühümünü qeyd edə bilərəm ki, ulduzların, otellərin ulduzlaşmasına başlanılıb. Yəni, indiyə qədər bizim otellərdə gördüyümüz ulduzlar əslində otellərin öz-özlərinə verdikləri vaxtı keçmiş, illər keçmiş və xidmət keyfiyyətinlə sizin dediyiniz qiymət siyasətinin üst-üstə düşmədiyi otellərdir. Ona görə də Dövlət Turizm Agentliyi tərəfindən Avropa standartlarına uyğun, əlbəttə ki, milli, yerli adət-ənənələr və digər qaydalar nəzərə alınaraq uyğunlaşdırılmış milli ulduz təsnifat sistemi formalaşdırılıb və hal-hazırda Azərbaycan Otel Asosiasiyası tərəfindən otellərin ulduzlaşması prosesi gedir. Hazırda 37 otel bu ulduz təsnifatından keçib və biz onu qeyd edə bilərik ki, turizm haqqında qanunda ötən il təsdiqlənib bu qanun. Bu qanunda da öz əksini tapıb ki,
fəaliyyətə başlayan mehmanxanalar 6 ay ərzində mütləq ulduz təsnifatından keçməlidirlər. Keçmədikdə onları müəyyən sanksiyalar gözləyəcək. Və yeri gəlmişkən, əgər səhv etmirəmsə, mütəmadi olaraq daha sonra yoxlamalar gedir. Bəli, bəli, ulduz yəni ömürlük verilmir. 3 və ya 5 ildən bir mütəmadi monitorinqlar aparılır. 3 və 5 ildən bir ulduz yenidən təzələnməlidir. Amma ulduz verilmiş otellərdə də mütəmadi olaraq monitorinqlar aparılır. Ən çox təəssüf ki, otellərimizdə müşahidə olunan çatışmazlıq sanitariya və gigiyena qaydalarına əməl olunmamasıdır. Bu barədə də bir sual verim ki, bax, vətəndaş getdi otelə, sualı verim, vətəndaş getdi otelə, orada bax, indi yaylarda, hər hansı bir bundan bağlı bir problem görəndə, gəlib deyəndə ki, sizdə bu var, xoşuma gəlmir, çıx get deyə münasibət görə bilir. Bu məqamda vətəndaş nə edə bilər? Vətəndaşın etməli olduğu ilkin addım mütləq sürətdə istehlakçıların hüquqlarının müdafiəsi ilə bağlı dövlət orqanına müraciət etməkdir. Və qaynar xətt yəni, var mı məsəl üçün bundan bağlı? Onunla bağlı müvafiq dövlət qurumu var, əlbəttə ki, onların qaynar xətti də var. İnternetdə araşdırma eləyərək kifayət qədər çox böyük məlumatlar əldə edə bilərlər. Çox operativ şəkildə onların suallarına və şikayətinə cavab ala biləcəklər. Bizim də vətəndaşlardan istədiyimiz odur ki, əgər hansısa xidmətdən narazı qalırlarsa, mütləq sürətdə onu yerindəcə həm xidmət aldığı tərəfə bildirsin, həm də hüquqlarının qorunması üçün müvafiq dövlət orqanlarına müraciət eləsin. Yəni, xidmətdən narazı qalıb onu ancaq sosial şəbəkələrdə yazmaqla kifayətlənməsinlər. Həm də burada bir məqamı da vurğulayaq. Bir qədər öncə Rəhman müəllim də ona bir belə toxundu o mövzuya. Artıq 30 illik işğaldan sonra Qarabağımız yeni bir turizm destinasiyası açılır ki, burada Qarabağımızdır və xüsusilə də biz bilirik ki, Şuşaya müəyyən turlar təşkil olunur. Bu turlarla bağlı müəyyən məlumatlar var mı Gülnar xanım? Statistik artıq martın 18-dən etibarən çox belə sevindirici haldır ki, qürurla deyirik ki, biz Şuşaya turistik turlar təşkil edirik. Əlbəttə, işğaldan azad olunmuş ərazilərə turlar var idi. Bunlar ekskursiya turları idi. Yolumuz Qarabağ.az saytı vasitəsilə biletlər əldə olunurdu. Səhər gedib, axşam qayıtmaq şərti ilə. Ancaq mart ayından etibarən təşkil olunan turlar gecələməklə olan turlardır. Yəni, Şuşada bir günlük gecələməklə onlar orada qala bilərlər. Oteldə səhər yeməyi, bələdçi xidməti, Şuşanın tarixi ərazilərinə ekskursiyalar və əlbəttə transfer bura daxildir, geri qayıtma xidməti daxildir. Kifayət qədər çox maraq var, xüsusilə də yay ayında, yəni iyun ayından etibarən vətəndaşlarımız təbiətin ən gözəl belədir, Şuşanın ən gözəl vaxtlarında oraya getməyə can atırlar. Tələbdən asılı olaraq avtobuslar həftədə bir və ya iki dəfə olur, əlbəttə orada müəyyən amillər var, otelin dolunduq dərəcəsinə baxılır, hər hansı dövlət tədbirinin keçirilməsinə əlaqədar ola bilsin ki, müəyyən vaxtda turlar təxirə salına bilir. Amma ümumilikdə Şuşa turlarına çox böyük maraq var və bu bizim üçün də çox sevindiricidir. Həm də burada otellərin sayı artdıqca, əlbəttə, hələ ki, iki otel üzərindən bu davam etdirilir. Ancaq Şuşada otellərin sayı artdıqca, əlbəttə ki, yenə gəldik tələb hissəsinə, yəni tələb artdıqca, digər otellərlə də bu davam etdirilə bilər. Biz təşəkkür edirik, minnətdarıq və əminəm ki, bəli, bu mövzudan çox danışa bilərəm, amma vaxtımız çox qısadır. Bəli, əziz tamaşaçılar, qonaqlarımızı təqdim etmək istərdim. Dövlət Turizm Agentliyinin Media və İctimai Əlaqələr Sektorunun müdiri Gülnar Mustafayev və turizm eksperti Rəhman Quliyev idi. Biz isə qısa reklam fasiləsinə ayrılıq, daha sonra Tələ Səhərdə yenidən sizinləyik.